Deməli, problemlər zamanı, müəyyən xəstəliklər zamanı, təhlükə zamanı maksimum insan aramlığını qorumalıdır. Qorxu, yersiz qorxu gəlib qəlbimizi doldurmamalıdır. Bu mövzu haqqında danışmaq istəyirəm ümumiyyətlə, qorxular. İnşallah bir vaxt istəyirəm geniş bu mövzunu ayıraq, bu haqda danışaq. İndi istəmirəm tam daxil olam, amma qısa bunu deyim. İnsan ki, qorxu bütün gəldi, vücudunu bürüdü, aramlığını itirir. Ona görə belə bir cümlə yazdım. Təhlükə qorxusu təhlükənin özündən çox təhlükəlidir. Təhlükənin qorxusu təhlükənin özündən daha çox təhlükəlidir. O qorxu ki, gəlib düşür adamı, o bir hadisə ilə bağlı. O daha şiddətlidir. Bir dənəsə bir qeyd deyim. İnsan zehni belə yaradılıb ki, həm həyatı təhlükədən, həm xəyalı təhlükəyə reaksiya verir. Bir həyatda bir təhlükə görür, ona da reaksiya verir. Hələ bir şey olmayıb, onu düşünür, insan zehni ona reaksiya verir. Fikir versən, hərdən adam var, bir qorxulu hadisəni düşünür, necə sıxılır, qalır belə. Reaksiya verir, zehni ona reaksiya verir. Ona görə hadisəni çox şirtmək olmaz. Məsələn, özündən böyük şirtmək olmaz. Olduğu qədəri və belə çalışmalıyıq, ağramlığımızı itirməyək. Müvazətimizi itirməyək. Yersiz o qorxu ki, bütün vücudumuza bürüdü. Həkimlər deyir ki, adətən xəstəliklərin 85% qorxudan və stresdən yaranır. 85%. Yaxşı? Bəli, diqqətli olaq, ehtiyatımızı qoruyaq, ehtiyatımızı saxlayaq. Düzdürmü? Bunlar hamı söz yerində. Biz xəstəliyə gəlsə, həkimin buyurduqları var, ona riayət edəyək. Bunlar hamı söz yerində. Amma o ruhumuzun müvazətini eləməyək, itirməyək. Atan niyə insan sıxılır, aramlığını itirir? Asas-asda mövzunun əsas hissəsinə gəldim, çatdım. Çünki insan ki, çətinliklər ona tərəf gəlir, problemlər onu sıxır, hər yerdən ümid üzülür. Nəticədə nə olur? İnsan tənha qalır. İnsanı sıxan o tənhalıqdır. Tənhalıq ruhda bir diskomfort yaradır. Diqqət edirsiniz, insan üçün tənha hissini sıxılır. Bəzi xəstələr var, soruşur ki, mənim kimi xəstədən var, yenə yoxsa yoxdur. Deyirlər, hə, var, 5-6 nəfər, hə, biz rahatlaşır, tək deyiləm də yəni. Mənim kimi nə qədər belə bir xəstə var. Atın insan tək qalanda nəyə hal düşür? Sıxılır. Ruh itirir aramlığı. Bəs insanı bu tənhalıqdan qurtaran amil nədir? Gəldim əsas nöqtəyə. Tənhalıqdan qurtaran amil aramlıqdır. O da necə yaranır? O da Allahla yaranır. Bax bu cümlə ki görürsünüz yazılıb. Ələ bi zikrillah tətməinnul qulub. Qəşən gəzbərliyəm bu zikri. Allahı xatırlamaqla aramlaşa bilərsiniz. Tətməinnu aramlıqdır, rahatlıq demir. Allah görür nə deyir? Deyir, 100% məni xatırlayın aralmışdır. Allah quyunun içində də olsaq belə, bəli. Allah tonqalın üstündə də olsaq belə, bəli. Allah Həbibullah kimi o dərənin içində də olsaq belə, bəli. Yusuf misal deyil buna, İbrahim sübut deyil buna. Həbibullah misal deyil buna. Musa çətinliklərlə üzləşmədi, aramlıqları yox idi mi? Ələ o, bir zikrillah çətinməyindir bunu. Məni xatırlamaqla aramlaşırsan. Bugün camiyə bunu axtarır, dünya bunu axtarır. Dünya bunu axtarır ki, aramlığımızı niyə itirməyək? Bəli, onu ki, xatırladı, nə baş verir? O kimdir axı? O tam qüdrətin sahibi, bir. Mütləq rəhmətin sahibi, iki, eyni zamanda da xəsis deyil, üç. Hə? Baxın, bir nəfər ki, sən bir nəfərdən bir şey istəyirsən, ya yoxudu vermir, yoxudu vermir, ya var, səni xoşdamır ona görə vermir, iki. Səni sevmir deyənə vermir, bu iki. Ya da varıdır, səni də sevir, amma biraz xəsis adamdır, pulu səndən çox istəyir, ona görə vermir. Allah həm qüdrətlidir, hər şey ondadır. Həm səni çox istəyir, həm də xəsis deyil. Sən ki, bildin, onu inanam, aramlaşırsan, rahatlaşırsan, belə özvə qayıdırsan. Ona görə Allah-u Teala
Musa peygambere görün ne güzel deyir. İlahi ne güzel cümleler var. Adam rahatlaşır hakikaten. Allah Musa peygambere deyir. İttəxizni cünnətən lişşədait. Elə ki şiddet geldi, çetinlik geldi, bela geldi. Mən varam cünnə. Mən isperem o belalan qabağında. Yani rahat olma Musa tənha koymamışam. Sənə missiya vermişəmsə də tənha koymamışam. Allah belə deyir. Get qabağa sənə bıraksın sonra. Bəşərdir. Sənə deyər get get qabağa sonra sən tənha qoyar qaçar. Allah heç kəsə deyibsə kimə ki deyib get qabağa onu tənha qoymayıb. Davamda nə deyir? Və hisnən limulimmatil umur. Heç bir çətinliyi də sən tənha qoymaram. Mənə sığın. Yaxşı. Deməli rahatlıqla aramlığı ayırdıq. Aramlığın təminatı nədədir? Aramlığın, huzurun, İstirabın yoxluğun təminatı yalnız və yalnız onu ilə ünsiyyət qurmaqdır. Onu ilə danışmaqdır. Onu zikr eləməkdir. Onu dua eləməkdir. Eyni zamanda boynumuza düşənlər edirik. Onu bildik. Amma onsuz olmaz. Sonda sizə bir dənə İmam Səccad əleyhissalamın duasını deyim. Buyurur Əntə Ənisi موضي في الخلوة إذا أوحشني المكان ولفزتني الأفتان وفاركتني الألاف والجيران وانفردت في محل زنك çok aşağı duat ilahi bu duanı ezberleyip kunutta diyebilirsin ilahi Elə ki, ya Rəbbəl aləmin, dostlar, qonşular məni tərk elədi. Mənim həmdəmim sənsən. Məhz vaxtlar insan elə vəziyyətə düşür ki, hamı tərk eləyir ona. Heç kəs yaxın düşmək istəmir. Olur da belə bir hal. Özün adam belə bir vəziyyətə düşür ki, hamı çıxır keçir kənara. Qalmışan tək tənha. Maraqlı səhnədir. Orada bu duaya bax nə qəşəng duadır. İlahi və Rəbbim, dostlarım da məndən uzaqlaşdı, qonşular da məndən uzaqlaşdı, davamı da var, yaxınlar da mənə vəfa eləmədi. Tək qaldığım alda, anda, o məkanda, sıxıcı məkanda, məni tənha qoymayan həmdəmim, munisim sənsən, ya Rəbbəl aləmin. Mənə aramlıq verən sənsən, ya Rəbbəl aləmin. Qəlbimi hüzurla dolduran sənsən, ya Rəbbəl aləmin. Sənsiz mən neyləyərəm ki? Deməli, nəticə bunu aldıq. Rahatlığı ayırdıq. Tam rahatlıq yoxdur bu dünyada. Amma tam aramlıq var bu dünyada. Yolu nədir? Bu cümləmizin, söhbətimizin yekunu bu oldu. Allahı zikr eləmək, Allahla danışmaq, onu xatırlamaq. Bu olanda hər halda sıxılmayacaqsan. Hər halda onu inansan. Velhamdülillah, Rabbil aləmin.